Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. 2 mərtəbə, 4 otaq, mərtəbə arası monolit beton qoşa daşla inşa edilmiş sənədi, torpağın devində kupçası olan dövlət ipotekasına yararlı, avtobus dayanacağı ilə məsafəsi 200 metrə olan həyət evimizin təqdimatını edəcəm dəyərli izləyicilərimiz. Baxın, belə bir xatırlatma edim sizə. Bu evimiz əslində satılmışdı. Satılmışdı yox, beh qoyulmuşdu. Sadəcə alan adamın məbləği düzəlmədiyi üçün yenidən evi satışa çıxartmışıq. Yəni bu gördüyünüz mebellər, yəni bundan qabaqcı, yəni kim alacaqsa ondan qabaqcı ev sahibinə məxsus olduğu üçün bu mebellər çıxarılacaq. Yəni sadəcə məbləğ çatışmadığı üçün pozmuşdular. Evimiz yenidən satışa çıxarılıbdır. Və nəzərinizə çatdım ki, dəyərli izləyicilərimiz, çox geniş bir 4 otaqlı həyət evidir. Evimizə gələn giriş qapısı, sol tərəfdə 2-ci mərtəbəyə qalxan pilləkənimiz, sağda qonaq otağı və üzbəüz yerləşən o qonaq otağından da geniş bir mətbəxi var. Dəyərli izləyicilərimiz, çox geniş bir mətbəxə məxsus malikdir və nəzərinizə çatdım ki, bu mətbəx bütövlükdə istiponla təchiz olub. Mebel arasında kimi yığılıbdır. Nəinki mətbəx, həmçinin dəhliz və sanitar qovşaq da tövlüşlə istiponla təchiz olunubdur. Birinci mərtəbənin sanitar qovşağı. Evin xarici görünüşünü göstərəndə, yəni biləsiniz ki, hansı evdir. Artıq yenidən satışa çıxarılıbdır. Baxın, belə bir həyət yanı sahəsi var. Geniş bir həyət yanı sahəyə malikdir. Həyət bütövlüklə tamet daşlarla döşənilibdir. Xarici görünüşü isə, baxın, bu formadadır. Həmin evimizdir. Bir daha vurğulayıram, torpağın devində kupçası var, dövlət ipotekasına yararlıdır. Bu evimiz əvvəlcə satışa çıxarılanda bu evə çox zənglər gəldi, amma hamısına bildirdik ki, ev artıq behlənilibdir. Sadəcə ikinci dəfə çəkiliş etmə səbəbimiz odur ki, həmən müştərilərimiz bilsin ki, bu ev yəni artıq satışdadır. Yəni, adətən bir də görsün, müştərilər yazırlar ki, ay, birinci adamın gözü qalar falan, xeyr, elə bir şey yoxdur. Sadəcə dedi ki, qardaş, halallığım verirəm, kimə qismət olacaqsa Allah xeyrim versin, mən məbləğimi düzəldə bilmədim, bundan aşağı məbləğlə başqa bir evlər axtaracam. Otaqlarımızın kvadratı genişdir, pəncərələrinin hər birisinin qarşısı açıq, günəş işığı, baxın, rahatlıqla bütün otaqlarımıza düşür. Abşeron rayon masajır qəsəbəsində 107 min manatla satışa çıxarılıb, real alıcılarımızla qiymətdə razılaşmaq olacaq. Ətraflı məlumat üçün bir daha nömrəni nəzərinizə çatdırım, 070-330-90 nömrəmizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.